Azərbaycanda nümayəndələrin institutunun ləğv edilməz səbəbindən regionlarda vətəndaşların hüquqlarının qorunması bir qədər çətinləşir. Bunu bir sayı hüquqşünaslar zaman-zaman öz açıqlamalarında qeyd ediblər. İstatistikalara əsasən paytaxt Bakıda 1400-ə yaxın, ümumilikdə isə regionlarda fəaliyyət göstərən 400-ə yaxın vəkillər kollegiyasının üzvü var. Neftçilərin hüquqlarını müdafiə təşkilatının hüquqşünası Azər Quliyev qeyd edir ki, regionlarda insanların əsasən əmək, mülkiyyət, ailə məsələlərində hüquqları pozulur. Təşkilat bu problemlərin həlli üçün regionlarda maarifləndirmə və bir sıra tədbirlər həyata keçirir. Bugün vətəndaşların hüquqlarının pozulması və hüquqların bərpa olunması bir neçə istiqamətdə gedir. Və biz də Neftçilərin Hüquqlar Müdafiə Təşkilatı olaraq müxtəlif regionlarda, xüsusən də Bakı şəhərində, Şirvan şəhərində, Astara, Masal, Lənkəran və digər rayonlarda seminar və ictimai qəbullar təşkil edir. Və bu seminar və ictimai qəbulların təşkil etməyimizin əsas məqsədi ondan ibarətdir ki, vətəndaşların pozulmuş hüquqların bərpa olunmasına kömək edək, eyni zamanda vətəndaşlarımızı maarifləndirək. Dediyiniz pozulmuş hüquqlar əsasən bizim apardığımız seminarlar və ictimai qəbullar göstərir ki, vətəndaşların hüquqları daha çox regionlardan mən danışıram, bir çox sahələrdə pozulur. Və bu pozulma daha çox özün, xüsusən də kənd rayonlarında, daha çox mülkiyyət hüquqları sahəsində, əmək hüquqları sahəsində, mənzil hüquqları sahəsində, ailə hüquqı sahəsində və digər sahələrdə pozulur. Azər Quliyev bildirir ki, Oğuz, Qəbələ, Astara rayonlarında əhali mülkiyyət problemləri daha çox olub. Hüquqşünas eyni zamanda qeyd edir ki, kəndlərdə vətəndaşlar daha çox nikahın pozulmasından sonra qarşılaşdıqları problemlərin həllində çətinlik çəkirlər. Belə mən deyərdim ki, daha çox problem bizə olunan müraciət əsasında biz onu təyin edirik. Bizim daha çox, xüsusən bu bayaq dediyim mülkiyyətlə bağlı problemlərimiz daha çox Oğuz Qəbələ rayonlarında olub. Bildiyiniz kimi həmin ərazilərdən Bakı Qəbələ Oğuz su kəməri keçib. Bizim təşkilat orada çoxlu sayda vətəndaşın hüququnu müdafiə edib. Bu həm məhkəməyə qədər mübahisənin həlli qaydasında olub, həm də məhkəmələrdə bizim təşkilat yerli mülkiyyətçilərə kömək edib, vətəndaşların hüquqlarını bərpa edib. Ələt Astara yolunun çəkilişi ilə də əlaqədə biz mülkiyyətçilərə kömək eləmişik. Qızıl yataqlarının, belə deyildi, hansı vətəndaşların ki, torpaqları həmin yataqlarının altına düşmüşdü, o vətəndaşlara da müraciət eləmişik. Mən istəyirəm qısaca olaraq, belə deyim də, bizim o rayonlarda üzləşdiyimi digər problemlər barədə qısa məlumat verim də. Məsələn, bizi ikinci, daha çox rayonlarda üzləşdiyimiz məsələ ailə hüququ ilə bağlıdır. Və bu daha çox nədə özünü göstərir? Bir çox bizim rayonlarımızda ailə həyəti qurarkən, belə deyək də, rəsmi dövlət nikahına daxil olunmur və müraciət edən vətəndaşlarla bir çoxu, belə deyək də, nikah pozulduqdan sonra övladlarına aliment ala bilmədiklərinə görə də bir çox problemlərlə belə deyək də, rastlaşırlar və biz də həmin vətəndaşa çalışırıq ki, həm izah edək ki, istənilən halda nikaha daxil olarkən mütləq nikaha girmək lazımdır, bu dövlət orqanına qeydiyyat almaq lazımdır. Çünki gələcəkdə boşanma halı olduqda, əgər belə hal olmursa, atalığın müəyyən olunmasında problem yaranır, alimentin alınmasında problem yaranır. Və bu hallarla biz rayonlarda daha çox, belə deyək də, rastlaşırıq. Bizim digər bir problemimiz əmək hüquqları ilə bağlı tez-tez vətəndaşlar bizə müraciət edir və kömək edir. Daha çox vətəndaşların əmək hüquqları, məsələn, əmək müqaviləsi bilirsə, iki nüsxədə bağlanılır. Məsələn, vətəndaşlara əmək müqaviləsinin bir nüsxəsi verilmir. Və yaxud da ki, işlədikləri müddətdə bilirsə, əmək haqqından başqa əlavələr işçilərə ödənməlidir. Zərəri işə görə, gecə saatlarına görə, normadan artıq işə görə vətəndaşlarımızın etdikləri müraciətlərdən çoxu da əmək hüquqlarından bax bu sahədədir. Və şübhəsiz ki, belə deyək də, bir çoxlarda işçiləri öz əmək funksiyasına aid olmayan işlərin yerinə yetirilməsinə məcbur etmədir. Neftçilərin hüquqlarının müdafiə təşkilatının eksperti Həmid Xəlilov bildirir ki, nümayəndələrin institutunun ləğv edilməsi vətəndaşın keyfiyyətli hüquqi yardım almasını çətinləşdirib. Ekspert qeyd edir ki, minimum əmək haqqının 250 manat olduğu ölkədə bir vəkilin minimum xidmət haqqı ortalama 300-500 manat arası dəyişir. Biz hamımız bilirik ki, bizim ölkənin konstitusiyasında insanların keyfiyyətli hüquqi yardım almaq hüququ təsbit olunub və bu hüquqlardan hamı bərabər surətdə istifadə etməlidir. Lakin 2018-ci ildə belə bir vəziyyət yarandı ki, Azərbaycanda nümayəndəli institutun ləğv edilməsi ilə əlaqədar bu hüquqlarından istifadənin əlçatanlığı
bəzi əhali qrupları üçün xeyli çətinləşdi. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, 2018-ci ildə belə bir qərar qəbul edildi ki, vəkil olmayan şəxslərin, insanların məhkəmələrdə hüquq müdafiəsi ilə məşğul olması qadağan edildi. Bununla bərabər, belə deyək də, çoxlu sayda insanların hüquqları, belə deyək ki, yumuşaq desə müdafiəsiz qaldı. Araşdırmaçıların verdiyi məlumatlara görə 2018-ci ilə qədər nümayəndəlik fəaliyyətinə məşğul olan hüquqşünasların və başqa şəxslərin sayı 8 min nəfərdən artıq idi. Yəni, birdən-birə 8 min nəfərdən artıq adamın bu sahədən geri çəkilməsi bu insanların hüquqlarının müdafiəsinə belə deyək ki, ağır zərbə vurdu. Bir məhkəmə instansiyasında vəkilin ən ucuz qiyməti, xidməti 300-500 manat arası dəyişdi də, Azərbaycan nəsə minimum əmək 250 manat oldu, aldı. İnsanların bir keyfiyyətli hüquqi xidmət almaq imkanlarının nəzərdə tutulsa aşağı olduğunu bir şahid oluruq. Təşkilat koronavirus pandemiyası dövründə sosial yardımları almaq üçün əstəminatlı ailələrə köməklik edib. Təşkilat təklif edir ki, Azərbaycanda bir sıra insanların pulsuz hüquqi yardım alması üçün şərait yaradılmalıdır. Xüsusilə bu vəziyyət pandemiya dövründə də daha da kəskinləşdi. Məsələn, belə vəziyyət yarandı ki, bizim layihənin icrası prosesində xeyli insanlara biz müxtəlif tibbi yardıma göstərə bildik, göstərdik. Bunlardan əsas onlar ki, insanların ünvanlı sosial yardım almaq üçün qeydiyyatdan keçməsi üçün bu, mən sizə deyim ki, bu çox belə çox da sadə prosedur deyil. Burada düz bu xidmət artıq elektron xidmət, ancaq orada çoxlu suallar vardı ki, onların hamısını cavablamaq, hamısının cavabını dəqiq yazmaq biraz xeyli vaxt və səriştə tələb edir. Çünki orada ən azı bir məlumatı səhv qeyd eləsək, bilərəkdən və bilmərəkdən o vətəndaşın sosial yardım almaq imkanlarını biz demək olar ki, məhdudlaşdıra bilərik. Ona görə də bu çox, yəni insanların hamısının bu belə səriştəsi yoxdur ki, elektron xidmətdən istifadə edib bu ünvanlı sosial yardım haqqında alması üçün qeydiyyatını keçsinlər. Digər tərəfdən xeyli insana biz bu dövrdə bu işsizliklə bağlı minimum yaşayış haqqı olan 190 manat məbləğin alınması üçün xeyli insanları qeydiyyatdan keçməsinə nail olduq. Sonra bəzi sahibkarlar ki, hansı ki bu dövrdə hesabat dövründə müəyyən vergi məcəlləsində müəyyən dəyişikliklərin olması ilə əlaqədar olaraq onların hesabatlarının verilməsinə biz kömək etdik, yəni bu layihə çərçivəsində. Bizim əsas, belə deyək ki, bax, bu təklifimiz nədən ibarətdir ki, bu, ümumiyyətlə, gəldiyimiz nəticə budur ki, Azərbaycanda qanunla pulsuz hüquqi yardım göstərmək hüququ var, yardım alma hüquqları insanların vardır. Ancaq bunların reallaşdırılmasında insanlar məlumatlı deyildir. Əsasən, daha çox cinayət işlərində vəkil, pulsuz vəkillə təmin olunma, belə deyək, halları var və digər hüquqlar sahəsində isə bu demək olar ki, yoxdur. Məsələn, qonşu Gürcüstanda pulsuz hüquqi yardım göstərmək haqqında ayrıca qanun var və həmin qanunun əhatə etdiyi insanlar konkret göstərilir ki, filan insanlara pulsuz hüquqi yardım göstərilə bilər. Azərbaycanda isə hələlik bu belə bir qanun qəbul olunmayıb, baxmayaraq ki, belə təşəbbüslər var və bu vəziyyətdən çıxmaq üçün biz təklif edirik ki, qeyri-hökumət təşkilatları, ümumiyyətlə, hüquq universitetlərin, hüquq fakültəsinin tələbələrindən ibarət müəyyən klinikalar, həmin universitetlərin nəzdində, ta ki, qeyri-hökumət təşkilatlarının fəaliyyətinin genişlənilməsi lazımdır ki, onlar insanlara yerində məhkəməyə qədər ilkin yardım göstərsinlər ki, bunlar insana əlavə, belə deyək də, maddi və vaxt itkisinə məruz qalmasına. Mən sizə deyim, statistika göstərir ki, mülki hüquqi işlərlə bağlı işlərin sayı məhkəmədə hər il 250 mindən artıqdır. Yəni, bunlar hamısı, bu işlərin bir hissəsi məhkəməyə qədər həll olunsa və məhkəmədə də, məhkəmənin də yük azalar və insanların da əlavə xərcləri və yaxud əlavə vaxt, izafi vaxtları getməsinə qarşısı alınır.